ildən maaş, pensiya, sosial müavinətlər artırılıb. Bununla yanaşı, vergi və rüsumların məbləğində də artım var. Bəzi məhsullar isə əlavə dəyər vergisindən azad edildiyindən biz onları daha ucuz əldə edə biləcəyik. Məsələn, kitabları. Düzü bilmirəm, kitabların ucuzlaşması neçə nəfəri sevindirir, amma hər halda düşünürəm ki, vaxtı mənasız fikirlərə dalaraq keçirməyə əvəzinə daha səmərəli işə həsr etmək üçün artıq bəhanə qalmayacaq. 2022-ci ilin iqtisadi və sosial sahələrdəki bütün yenilikləri növbəti sujetimizdə. Təqvimin dəyişməsi ilə bir sıra vergi və rüsumlar iki dəfəyə dək artırıldı. Hərçənd bu dəyişikliklər ötən ilin sonundan artıq məlum idi. Əlavə məbləğ ödəməmək üçün bir çoxları öz sənədlərini yeniləməyi bacardı. Digərləri isə bundan sonra dövlət rüsumu haqqında qanuna əsasən aşağıdakı rüsum dərəcələrini ödəməlidir. Sürücülük vəsiqəsinin alınması üçün rüsum 40 manat, xarici pasport isə 60 manat oldu. Nigahın qeydə alınması üçün dövlət rüsumu 5 manatdan 10 manata, nigahın pozulmasının qeydə alınması üçün 15 manatdan 20 manata qaldırıldı. İpoteka müqaviləsinin təsdiqi üçün dövlət rüsumu Bakıda 110 manatdan 150 manata, digər şəhər və rayonlarda 44 manatdan 50 manata qaldırıldı. Daşınmaz əmlaka görə çıxarış alınması üçün rüsum 30 manatdan 50 manata, daşınmaz əmlaka dair texniki sənədlərin verilməsi isə 50 manatdan 75 manata qaldırıldı. İnzibati xətalar məcəlləsinə edilən dəyişikliyə əsasən, yanvarın 1-dən Azərbaycanda qumar oynayanlar 5000 manat cərimə ediləcək. Cinayət məcəlləsinə edilən dəyişikliklərə görə, qumar oyunlarının təşkili və keçirilməsi cinayət məsuliyyəti yaradacaq. Bundan başqa, ölkəyə gətirilən avtomobillərlə bağlı ödəniləcək rüsumlar da dəyişdirildi. Motor həcmi 2000 kub santimetrdən yüksək olan avtomobillərin ölkəyə gətirilməsi xeyli dərəcədə bahalaşacaq, gələn ildən bu hiss olunacaq dərəcədə bahalaşacaq. Əvəzində isə elektrik avtomobillərinin gətirilməsi üçün əlavə dəyər vergisi ləğv edilir və hibrid avtomobilləri üçün müəyyən güzəşlər tətbiq olunacaq. Yəni, bu sahədə ikili yanaşma var, həm artımlar var, həm də müəyyən güzəşlər də nəzərdə tutulub. Vergi məcəlləsinə edilən dəyişikliklərə görə isə bundan sonra siqaret, alkoqollu içki, eləcə də avtomobil alışından əlavə dəyər vergisi qaytarılmayacaq. Alış-verişdə 4000 manatdan yuxarı ödənişlər nağdsız olmalıdır. Elektron siqaretlərin ədədinə 25 qəpik aksiz dərəcəsi tətbiq olunur. Avtomobil satışında bütün ödənişlər nağdsız olmalıdır. Bu il minimum əmək haqqı da 250 manatdan 300 manata qaldırıldı, amma bu, VÖN-lə çalışanların sosial ödənişlərini də artırdı. Əgər indiyə qədər onlar aylıq 62 manat 50 qəpik ödəyirdilərsə, bundan sonra 75 manat ödəməli olacaqlar. Ancaq artan təkcə rüsum və ödənişlər eləcə də xərclər deyil, gündəlik istehlak etdiyimiz məhsulların qiyməti də artdı. Rəsmilər bunu dünya bazarında məhsulların bahalaşması ilə izah edirlər. Bu halda görüləcək tədbirlər vətəndaşın xərclərini qarşılaya biləcəkmi? Əmək haqqı və pensiyalarda artımlar verir. Dünya bazarında baş verən qiymət artımları nəticə itibarilə istehlak bazarına təsir göstərəcək. İstehlak bazarında monitorinqlərin gözləndirilməsi həyata keçiriləcək. Yarmarkaların sayının artırılması və daha çox xüsusən fermerlərin paytaxt bazarına çıxış imkanı artırılması, bununla da fermerlərin birbaşa öz məhsulları təklif etməsi, imkanları genişləndirməsi, həm də eyni zamanda süni qiymətlərə qarşı mübarizəni gücləndirməsi nəzərdə tutulub ki, məqsəd də istehlak bazarında potensial qiymət artımlarının qarşısını almaqdır. Bununla belə 2022-ci ildə vətəndaşların gəlirləri də artacaq. Təsdiq edilən yeni sosial paket bu il 2 milyondan artıq vətəndaşı əhatə edəcək. Sosial paketin reallaşdırılması üçün 1,5 milyard manat vəsait ayrılıb. Yaşayış minimumu 170 manatın 200 manata artırılıb. Bu, ünvanlı sosial yardım proqramı çərçivəsində dövlətdən dəstək alan vətəndaşlarımızın gəlirlərin artmasına imkan verəcək. 2022-ci ildən başlayaraq pay torpaq olan vətəndaşlarımız həm də aktiv sosial proqramlara müraciət hüququ əldə edəcəklər. İşsizliyə görə ödənilən sığorta qaydaları da gələn ildən dəyişəcək. Belə ki, 2022-ci ilə dək bu qaydalar əsasən işsizlikdən sığorta üçün müraciət etmək üçün işdən ayrıldıqdan sonra 3 ay müddət lazım idi. Amma 2022-ci ildən etibarən artıq 3 ay müddətə ehtiyac yoxdur. Vergi ödənişlərində yumuşalmalar da var, o cümlədən şəhid ailələri və Qarabağ qazilərinə edilən yardımlar vergidən azad edilib. Söhbət 20 min manatədək olan yardımlardan gedir.
Ancaq bu il bəzi sahələr var ki, orada islahatların təkmilləşdirilməsini gözləyirdi vətəndaş. Məsələn, ipoteka fonduna müraciətlər üçün limitin artırılması kimi. Gənc ailələrin sayının artdığını nəzərə alsaq, onların mənzil təminatı üçün müəyyən addımların atılması vacib idi. Amma bunun həcmi çox azdır. İl ərzində cəmi 700-800 nəfərə bu ipoteka kreditinə çıxış imkanları saxlamaq mümkün olur. Adi ipoteka daha yüksəkdir, faiz dərəcələri daha yüksəkdir və Mərkəzi Bank uçot dərəcəsini artırdıqca, bu yaxınlarda yenə 0,25% uçot dərəcəsi artdı, avtomatik olaraq banklarda da kredit faizlərinin artımını görürük. Və ona görə də Azərbaycan hökuməti ya ayrıca bir ipoteka ilə bağlı qaydaların müəyyənləşdirilməsi ilə bağlı qanunvericilik baza yaradılmalıdır, yəni ortalama faiz, ipoteka faizi, Mərkəzi Bankın uçot dərəcəsi qədər olmalıdır. Yəni, bugün təqribən 7,25%-dirsə, ipotekada 8%-i keçməməlidir ümumilikdə götürəndə. Digər bir məsələ icbari tibbi sığorta ilə bağlı ödənişləridir. Ötən ildən etibarən ölkə üzrə rəsmi maaş alanlardan, eləcə də müqavilə ilə çalışanlardan icbari sığorta haqları tutulur. Amma vətəndaşda bu xidmətdən harada və necə istifadə edəcəyinə dair suallar yaranır. Məbləği ödəyir, amma istifadəsindən məlumatsızdır. Vətəndaş bundan nə qazanırla bağlı məlumatsızdır. Yəni, icbari tibbi sığortası olan vətəndaşın hansı haqları yaranır, hara müraciət etməlidir, haradan pulsuz tibbi yardım ala bilər, bunlar analizlər daxildirmi, daxil deyilmi və müxtəlif xəstəliklərin müalicəsi ilə bağlı, dərmanların təhcizatı ilə bağlı dövlət tərəfindən hansı addımlar atılmalıdır, təəssüf ki, burada məlumatsızlıq var. Çox yaxşı olardı ki, gələn il icbari tibbi sığorta ilə bağlı dövlətin bir vətəndaş üçün bir yol xəritəsi çap olunsun və yaxud da elan edilsin. Yəni, vətəndaş adi bir sənətdə hansı haqlarının yarandığını görə bilsin və hara müraciət edə bilər və necə müraciət edər, onunla bağlı məlumatlı olsun. Hər halda yeni təqvimdən gözləntilər, ümidlər böyükdür. Bütün xarici təsirlərdən qorunmaq üçün addımlar atılır və bunun il ərzində də davam edəcəyi gözlənilir. Ümid edək ki, bu il bütün iqtisadi və sosial sınaqlardan üzə ağ çıxa biləcəyik.